əsas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı həkim dietoloq Şəhriyə Əhmədova cavablandırır. Yaşlı insanlar qidalanmada nələrə fikir verməlidir? Hər bir orqanizmdə müəyyən xroniki xəstəliklər və yaxud yaşla əlaqədar müəyyən dəyişikliklər ola bilir. Təzyiq problemi ola bilər. Müəyyən yaşdan sonra bilirik ki, insan orqanizmində təzyiqin qalxması və yaxud emməsi kimi hallar baş verir ki, qidalanma tərzimizdə təbii ki, bizim təzyiqimizin ya düşməsi ya qalxması hallarına təbii ki, təsir edə bilər. Ona görə də biz yaşam tərzimizdə bilirik ki, hansı qidalar ümumən təzyiqi qaldıra bilər ya və yaxud aşağı düşməsinə səbəb ola bilər. Və yaxud şəkərli diabet olan insan bilir ki, hansı ərzaqlar, hansı qida növləri onun şəkərinə təsir eləyə bilər. Ona görə təbii ki, bu hallara diqqətlə yanaşıb həmin o səhhətinə sağlıq baxımından təsir edəcək, mənfi təsir edəcək ərzaqları rasionda ya istifadə etməməlidir, ya da elə ərzaqlar var, elə ərzaq qrupları var ki, günün müəyyən bir ilk saatlarında, günün birinci yarısında porsiya diqqət edərək qəbul etmək olar. Ümumiyyətlə mən tövsiyə edərdim ki, yaşdan asılı olmayaraq bizim orqanizmimizə mənfi təsir edən ərzaqları, sağlıqsız ərzaqları zamanla rasionumuzdan ümumiyyətlə uzaqlaşdıraq.